Fərrux kəndi ətrafındakı yüksəkliklərdə ayrı-ayrılıqda 3 yerdə aparılan qazıntılar zamanı insan qalıqları üzə çıxıb. Hərbçilərimiz Fərrux kəndi ərazisindəki mövqelərdə qazıntı işləri apararkən insan qalıqları aşkar edib. Aşkarlanan qalıqlar 1-ci Qarabağ müharibəsində Fərrux yüksəkliyi və eyni adlı kənd uğrunda gedən döyüşlərdə şəhid olan şəxslərə aiddir. Fərrux kəndində aşkarlanan qalıqlar 1-ci Qarabağ müharibəsində ermənilərin törətdiyi cinayətlərin növbəti bariz nümunəsidir. Faktla bağlı müvafiq araşdırmalar aparılır. Xatırladaq ki, ötən gündə Xocalı rayonunun Fərrux kəndində insan skeletləri aşkar edilib.